Hörmətli media nümayəndələri, hər birinizi xoş gördük. Bugün dövlət sərhədində baş verən hadisələrlə bağlı sizə bir məlumat vermək istəyirik. Son dövrdə Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları sahəsində törətdiyi təxribatlar bugün daha da intensivləşib və geniş miqyaslı xarakter alıb. Ermənistanın hərbi birləşmələri dövlət sərhədinin bu istiqamətindəki yüksəklikləri ələ keçirməklə daha əlverişli mövqelərə yiyələnmək və hərbi üstünlüyə nail olmaq məqsədi ilə noyabrın 16-sı səhər 11 radələrində qəfil hərbi əməliyyatlara başlayıb. Basar Keçər və Qara Kilsə rayonlarında yerləşən mövqelərinə əlavə canlı qüvvə, hərbi və xüsusi texnika, o cümlədən artilleriya vasitələri cəmləşdirən Ermənistan hərbi bölmələri ordumuzun Kəlbəcər və Laçın rayonları istiqamətində mövqelərinə müxtəlif çaplı atıcı silahlar, minatanlar, artilleriya qurğuları və qumbaratanlardan intensiv atəşə tutaraq döyüş postlarımıza hücum edib. Nəticədə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb, yaralılara dərhal ilkin tibbi yardım göstərilib, hazırda onların həyatına heç bir təhlükə yoxdur. Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Kəlbəcər və Laçın istiqamətində yerləşən bölmələrimiz tərəfindən dərhal təxirə salınmaz əməliyyat tədbirləri həyata keçirilib. Əvvəlcə qarşı tərəfin hərəkəti məhdudlaşdırılıb, onun qüvvə və vasitələrinə zərər vurulub. Görülmüş qəti tədbirlər nəticəsində Ermənistana məxsus tank əleyhinə qurğu və minatan məhv edilib. Bundan başqa erməni hərbçiləri təksilah edilərək saxlanılıb, xeyli sayda müxtəlif çaplı silah və küllü miqdarda sursat qənimət kimi ələ keçirilib. Qarşı tərəfin təxribatlarını dəf edilməsi məqsədi ilə Azərbaycan ordusunun bölmələri adekvat tədbirlər görür. Geniş miqyaslı təxribat törətməklə qısa müddətdə üstünlüyə nail olmaq istəyən Ermənistan hərbi bölmələrinin hücumu əməliyyat taktiki baxımdan tam iflasa uğrayıb və rəsmi İrəvanın növbəti təxribat cəhdi uğursuzluqla başa çatıb. Nazırda sərhəddə vəziyyət gərgin olaraq qalır, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyi tərəfindən vəziyyətlə bağlı ictimaiyyətə mütəmadi olaraq məlumat veriləcək. Sağ olun.